Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərini izləyirsiniz. Studiyada Günel İbadovadır. Baxaq görək dünyada və ölkəmizdə hansı maraqlı, faydalı və hamımızın bilməli olduğu tibbi hadisələr baş verib. Təəssüflər olsun ki, meymun çiçəyi ilə bağlı xəbərlər gəlməyə davam edir. Baxaq görək bu dəfə hansı ölkədə ilkin yoluxma halları qeydə alınıb. Meymun çiçəyinə ilk yoluxma halı bu ölkələrdə də aşkarlanıb. Zimbabvenin Səhiyyə və Uşaq Baxımı Nazirliyi açıqlamasında bildirib ki, ölkədə ilk meymun çiçəyi xəstəliyinə yoluxma keçən ay Cənubi Afrikaya səfər edən 11 yaşlı uşaqda aşkarlanıb. Daha sonra Tanzaniyaya səyahət edən 24 yaşlı kişidə də virusun aşkarlanması ilə ölkədə bu xəstəliyə yoluxma sayı 2-yə yüksəlib. Nazirlik vəziyyətin nəzarət altında olduğunu deyib və xalqı panikaya düşməməyə çağırıb. Açıqlamada hər iki xəstənin sağlam olduğu bildirilib. Zambiya Səhiyyə Nazirliyi isə açıqlamasında ilk Mpox xəstəliyinə yoluxma halı ölkəyə gələn 32 yaşlı Tanzaniyalıda aşkarlandığı bildirilib. Xəstənin Zambiyadan başqa Cənubi Afrikanın bir çox ölkəsinə səyahət etdiyi də məlum olub. Xatırladaq ki, Ümumdünya Səhiyyə Təşkilatı Mpox virusuna görə avqustun 14-də ictimai sağlamlıq üçün beynəlxalq narahatlıq doğuran fövqəladə vəziyyət elan edib. Dünyada göy öskürəyə yoluxanların da təəssüflər olsun ki, sayı artmaqdadır, həm də artım faizləri həqiqətən də insanı təəccübləndirir. Bundan əlavə, qeyd edeyim ki, Ümumdünya Səhiyyə Təşkilatı deyir ki, qeyri-inkişaf etmiş ölkələrdə göy öskürəkdən həyatını 1%-ədək uşaqlar itirir. Baxaq. Göy öskürəyə yoluxma halları ötən illə müqayisədə 340%-dən çox artıb. Xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzinin məlumatına görə Amerika Birləşmiş Ştatında göy öskürəyə infeksiyaları artmağa davam edir. Bu, keçən il qeydə alınan 3962 hadisə ilə müqayisədə 340% artım deməkdir. Pandemiyadan əvvəl yoluxanların sayı 18600-ə çataraq ildə 10000-i keçirdi. 2021-ci ildə isə göy öskürəyə hallarının sayı 2100-ə inib. Buna səbəb COVID-19 pandemiyası zamanı görülən profilaktik tədbirlər olub. Hazırda göy öskürək virusu daha çox yayılıb, çünki immunitet sistemimiz görmədiyimiz virus və bakteriyaların təsiri altındadır deyə mütəxəssislər vurğuluyor. Qeyd edək ki, göy öskürək yoluxucu tənəffüs yollarının infeksiyasıdır və boğucu öskürək ilə müşahidə olunur. Bundan əlavə burun tıxanıqlığı, burun axması, qızdırma, qızartı və sulu gözlər də daxil olmaqla soyuq dəymə simptomlarına bənzəyir. Ümumdünya Səhiyyə Təşkilatı məlumatına görə inkişaf etməkdə olan ölkələrdə göy öskürəkdən ölüm 5 yaşınadək uşaqlar arasında 1%-ə çatır. Artıq ölüm anlayışı olmayacaq. Məsələ burasındadır ki, süni intellektin, texnologiyanın elə bir həddinə gəlib çıxdıq ki, dünyasını dəyişən insanların səsini, eyni zamanda görüntülərini, şəkillərini, videolarını müəyyən şirkətlərə təqdim eləməklə onlar eyni bu cür danışan, eyni mimik xüsusiyyətlərə malik olan, eyni zarafatları eləyən insanı düzəldib, əvvəlcə video formatında sizə təqdim eləyirlər, daha sonra bədən istəsəz, çox güman ki, o bədənin içərisində də həmin süni intellektin çipini yerləşdirib, sizin həyatını itirən doğmanızı özünüzə qaytarırlar. Dünyanın elə bir müstəvisinə gəlmişik ki, artıq keçmişlə bağlı heç nə əvvəlki kimi olmayacaq. Bunu dərk etməyiniz çox vacibdir. Çünki elə bir yeniliklər gözləyir ki, yer planetini dərk eləyə bilməyənlər, çətin qavrayanlar üçün yaşamaq çox çətin olacaq. Süni intellekt ölüləri diriltməyə başladı. Bu xidmət ölü bot adlanır. Siz onlarla Çin şirkətindən və ya cənazə evindən bir ölü bot ala bilərsiniz. Yaxın qohumlarınızdan biri vəfat etdikdə, siz bu şirkətdən birinə qohumunuzun fotolarını, videolarını, səsli mesajlarını göndərirsiniz. Bundan əlavə xatirələrinizi danışırsınız. Daha sonra Silicon Intelligence kimi şirkətlər bütün bu məlumatları qohumunuzun hiperreal avatarına çevirir və onunla istənilən vaxt danışa bilirsiniz. Araşdırmalara görə bu maraqlı kəşf bir neçə Çin şirkətinin ölən yaxınları ilə qarşılıqlı əlaqəni bərpa etmək üçün texnologiyadan necə istifadə etdiyini göstərir. Qeyd edək ki, Çinin Nanjing Silicon Intelligence şirkətinin 500 əməkdaşı vəfat edən şəxsin məlumatları əsasında minlərlə avatar yaratmaq üçün çalışır. Qiyməti təxminən 13.000-dən 280 min manata qədər olan avatarlar hər kəs üçün əlçatan olmaya bilər.
İşsizlərə arıqlama dərmanları pulsuz paylanılacaq. Deyəcəksiniz, nə əlaqə? İşsizə pul ver, iş ver, neynir arıqlama dərmanlarını? İngiltərənin Səhiyyə Naziri isə deyir ki, işsizlərə bu cür dərmanlar paylandıqdan sonra onlar artıq çəkidən qurtulacaq, piylənmə problemləri olmadıqda həyat eşqləri yaranacaq və dolayısıyla çalışmaya başlayacaqlar. Nəticə itibarilə onlar çalışandan sonra dövlət onlara sosial müavinətlər verməyəcək və büdcəyə kifayət qədər böyük dəstək olacaq. Hardan hara gəldi, amma məntiqlə düşünəndə ağla batandır. Birlikdə baxaq. Rəsmilər arıqlamaq üçün dərmanlar paylamaqla işsizliyə qalib gəlməyə qərar verib. İngiltərənin Səhiyyə Naziri deyib ki, bu preparatlar həmin şəxslərin işə qayıtmasına kömək edəcək. Bir çox evsiz, işsiz insanlar piylənmədən əziyyət çəkir. Bütün bunlar ziyanlı və qeyri-müntəzəm qidalanma ilə bağlıdır. Artıq çəkiyə görə insanlar iş tapa bilmir və aktivlik səviyyəsi aşağı düşür. Ona görə də işsizlərə arıqladan dərmanları pulsuz verəcək ki, əmək qabiliyyətləri bərpa olunsun. Bununla da idarə strukturu qurumlarının xərcləri də azalsın deyə İngiltərənin Səhiyyə Naziri bildirib. Bu arıqlama inyeksiyaları bir çox insanların həyatını dəyişdirəcək, onların işə qayıtmasına kömək edəcək və dövlət qurumlarının xərclərini azaldacaq. Sözləri Səhiyyə Naziri West Street-in mətbuatı açıqlamasında deyib. Qeyd edək ki, açıqlamada bu təşəbbüsün statistik məlumatlarının toplanması nəzərdə tutulur. Arıqladan dərman qəbul edərkən insanların məşğulluq vəziyyətinin və xəstə günlərin sayının necə dəyişdiyini qiymətləndirmə aparılacaq. Gün ərzində sadəcə 30 qram qoz, fındıq yeməyiniz kifayətdir ki, ağlınızı itirməyəsiniz. Bunu bax belə iddialı şəkildə də deyirəm. Artıq neçənci dəfədir ki, bir çox dövlətlərin maraqlı araşdırmalarını oxuyuram və əmin olun ki, qoz gün ərzində 30 qram yeməklə hər səhər ağlınız getməyəcək, yaddaşınız pozulmayacaq. Bunu dünyanın bir çox alimləri yerinə yetirib, kəşf edib. Biz isə təəssüflər olsun ki, kifayət qədər qozun, fındığın yetişdiyi ölkədə rasionumuzda bu çərəzlərdən çox az istifadə edirik. Xahiş edirəm, gün ərzində heç olmasa bir ovuc qoz yeməyi özünüzün qarşısına məqsəd qoyun. İspaniyanın Kastilya, La Mancha və Porto Universitetinin alimləri müəyyən edib ki, demans inkişaf riskini 12% azaltmaq üçün hər gün təxminən 30 qram duzsuz qoz fındıq yemək lazımdır. Araşdırmanın nəticələri Gero Science jurnalında dərc olunub. Alimlər könüllülərdən pəhrizləri və qoz fındıq yeyib yemədikləri barədə danışmağı xahiş edib. Məlumat topladıqdan sonra tədqiqatçılar iştirakçıları müşahidə etməyə başlayıb. Müşahidə başladıqdan 7 il sonra alimlər tədqiqat qrupunda demans hallarını təhlil ediblər. Məlum olub ki, gündəlik 30 qram duzsuz və qovrulmamış qoz fındıq istehlakı bu xəstəliyə tutulma riskini 12% azaldır. Eyni zamanda qoruyucu təsir qadınlarda, 60 yaşdan yuxarı insanlarda, piylənmə və pis vərdişləri olmayan insanlarda daha çox özünü göstərib. Alimlər qozun qida maddələri, sağlam yağlar, zülal, lif və beyin fəaliyyətinə müsbət təsir göstərən bir sıra mikroelementlərlə zəngin olduğunu da vurğulayıb. Ekranda gördüyünüz bu məşhur Dubai şokoladları ilə bağlı blogerlər kifayət qədər video çəkib və hamı onları tanıyır. Amma blogerlərdən biri bu şokoladdan alıb yeyib və nəticədə az qalıb ki, ölsün. Səbəbini, detalları isə süjetdə biləcəksiniz. Bütün dünyada viral olan Dubai şokoladını yedikdən sonra blogerdə allergiya yaranıb. Rusiya sakini Elina Tsarayeva məşhur Dubai şokoladını yedikdən sonra ağzında qaşınma başlayıb. Daha sonra 30 dəqiqə ərzində boğazında şiddətli allergiya yaranıb. Allergiya ilk olaraq ağız nahiyəsinin qaşınması ilə başlayıb. Daha sonra qızın vəziyyəti kəskin şəkildə pisləşib. Nəticədə bu, nəfəs almaqda çətinliyə, öskürəyə və üzün şişməsinə səbəb olub. Bundan xəbər tutan ailəsi Elina üçün təcili yardım çağırıb. Məlum olub ki, onun püstəyə allergiyası olub. Bugünə olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini Səhiyyə televiziyasında izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.